Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahumme salli ala Muhammedin və ali Muhammed və accil fərəcəhum. Mübarək Ramazan ayının gəlişi münasibəti ilə başda İmam Zaman ağa və onun haqq naibi olmaqla bütün müsəlmanları təbrik edirəm. Allah Taala bu ayda tutulan orucları həqiqi oruç tutanların oruclarından qərar versin inşallah. Allah Taala Bəqərə surəsinin 183-cü ayəsində buyurur: Bismillahirrahmanirrahim. يا أيها الذين آمنوا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون. Ey iman gətirənlər, sizdən əvvəlkilərə oruc vacib olduğu kimi sizə də vacib oldu. Bəlkə təqvalı olasınız. Ramazan ayı Allahın ziyafət, rəhmət və hidayət ayıdır. Allah Taala bu ayda öz geniş ziyafət süfrəsini açıb və insanları bu geniş ziyafət süfrəsindən faydalanmağa dəvət edir. Əziz rəhbərimiz buyurur, bəziləri var ki, bu ilahi süfrənin kənarından keçirlər, fikirləri başqa yerdə olduqları üçün Allahın bu geniş ziyafət süfrəsini görmürlər. Ramazan ayı necə gəldi getdi, xəbərləri olmur. Bəziləri də var ki, Allahın bu ziyafət süfrəsini görürlər, amma başları o qədər qarışıqdır ki, vaxtları yoxdur. Allahın bu ziyafət süfrəsinin kənarında oturarlar. Öz şəhvətlərinin, öz dünyalarının ardındadırlar. Bir dəstə insan da var ki, Allahın bu geniş ziyafət süfrəsini görürlər və onun qədrində bilirlər. Amma özlərini qane etdikləri üçün bu geniş süfrənin kənarında oturub bir loxma götürməklə gedirlər. Allahın bu ziyafət süfrəsinin kənarında çox oturmurlar. Çoxları belədir. Əziz rəhbərimiz ardınca buyurur, hər nə qədər bacarırıq Allahın bu geniş ziyafət süfrəsindən faydalanaq. Bu faydalanmaq insanı əsl hədəfə çatdırır. Allahın müxlis və mömin bəndələri belədir. Sübh namazından 2-3 saat qabaq durub Allahla razı niyaz edib ağlayarlar. Məlikə Təbrizi belə idi. Yuxudan durub dəstəmaz alanda ağlayardı. Suyu üzünə vuranda ağlayardı, asimana baxıb ağlayardı. Deyilən bu ziyafət süfrəsi qılınan namazlardır, nafilələrdir, tutulan oruclardır, oxunan Qurandır. Düzdür, Ramazan ayının zahirində çətinlik görünür. İnsan üçün müəyyən məhdudələr qoyulur. Oruç tutmağın özü məşəqqətdir, çətinlikdir. İsti günlərdə oruç tutmaq çətindir insan üçün. Amma Allahın özü insanı bu geniş ziyafət süfrəsinə dəvət etdiyi üçün, özü də nəvazişlə və gözəl xitabla dəvət etdiyi üçün orucun çətinliyi, məşəqqəti bu gözəl nəvaziş və xitabla aradan gedir. İmam Sadiq əleyhissalam buyurur, ya əyyuhəllədinə əmənu xitabı elə bir xitabdır ki, orucun məşəqqətini, çətinliyini aradan aparır. Ya əyyuhəllədinə xitabı nə üçün insandan orucun məşəqqətini, çətinliyini, Ramazan ayında olan məhdudiyyətin çətinliyini aradan aparır. Çünki bu xitab Allah tərəfindəndir. Allah öz bəndəsinə bu xitabı edir. Necə ki, zəhmətkeş övladın çəkdiyi zəhmətlərə görə valideyninin ona əhsən deməsi, övladın çəkdiyi o zəhmətlərin çətinliklərini asanlaşdırar və onun üçün şirin edər. Allahın da öz bəndəsinə nəvazişlə etdiyi bu xitab, özü də geniş ziyafət süfrəsinə dəvət edərək etdiyi bu xitaba diqqət olunsa, insanda o çətinlikləri, o məşəqqətləri asanlaşdırar və aradan aparar. Oruç tutmaq az-susuz qalmaqdan ibarət deyil. Oruç tutmaq az-susuz qalmaqla yanaşı görmək, eşitmək, dad bilmək, iyi bilmək və toxunmaq kimi insanın 5 hiss üzvü də oruç halında olmalıdır. İnsan gözünü Allahın ona haram etdiyi şeylərə bağlamalıdır. Qulağını və dilini qeybətdən və Allahın ona qadağan etdiyi şeylərdən qorumalıdır. İnsanlar orucun həqiqətinə diqqət etsələr, cəmiyyətdə fəsadın qarşısını almış olarlar. Qeybətin cəmiyyətdə zərəri o qədərdir ki, Allah Taala qeybət edənlərə belə xitab edir, belə buyurur. Birinizin qeybətini etməyin, məgər sizdən biriniz öz ölmüş qardaşının ətini yemək istəyər, siz ondan çəkinirsiniz. Allah Taala'nın qeybət edənlərə belə deməsi, qeybətin nə qədər böyük bir günah olduğunu və cəmiyyətdə nə qədər fəsada yol açmasını göstərir. Peyğəmbərin Şabaniyyə xutbəsinə diqqət olunanda, bu ayda az-susuz qalmaqla yanaşı, insanın 5 hiss üzvü də oruç halında olmağına işarə olunur. Peyğəmbər buyurur, bu ayda az-susuz qalmaqla qiyamət gününün aclığını və susuzluğunu xatırlayın. Vəhvəzu əlsinətikum və quddu əmmə la yəhillu əl-nəzəru iləyhi əbsarəkum. Peyğəmbər buyurur, dilinizi pis şeylərdən qoruyun. Gözünüzü və qulağınızı haram şeylərə bağlayın. Ramazan ayında tutduğumuz oruclar bizim imanımızı və etiqadımızı gücləndirməlidir. Elə ki, insanda iman və etiqad gücləndi,
Bu zaman təqva zahir olur. Ləəlləkum təttəqun. Belə olanda insan il boyu qeybət etməkdən və eşitməkdən çəkinəcək. Gözlərini harama bağlayacaq və haram şeylərdən uzaqlaşacaq. Cəmiyyətdə olan boşluqları doldurmaq üçün çalışacaq. Müşküllərin həlli üçün hərəkət edəcək. Ramazan ayında oxunan dualara və Peyğəmbərin Şabaniyyə xutbəsinə diqqət edəndə oruç tutanları fərdi məsələlərdən başqa ictimai məsələlərə biganə olmamağa təşviq edir. Allahümmə əğni kullə fəqir. Allahümmə ruddə kullə qərib. Allahümmə fuqqa kullə əsir. İlahi bütün fəqirləri ehtiyatsız et. İlahi bütün qəribləri öz vətənlərinə qaytar. İlahi əsirlikdə olanları əsirlikdən qurtar. Bu dualar bizləri cəmiyyətdə olan problemlərin həlli üçün çalışmağa təşviq edir. Nəinki öz cəmiyyətində olan problemləri, bütün dünyada olan problemlərin həlli üçün çalışmağa təşviq edir bizləri. Və bunlara biganə olmaq olmaz. Bu dualar bizlərə çatdırır ki, onlar ki, insanları günahsız yerə öz vətənlərindən didərgin salırlar, onlara etiraz səsini çıxart. O insanlar ki, günahsız yerə zindanlara düşüb, zindanlara salınıb, o insanları günahsız yerə zindanlara salanlara etiraz səsini çıxart. Peyğəmbər Şabaniyyə xutbəsində buyurur, aranızda olan yoxsulların, fəqirlərin, ehtiyacı olan insanların əlindən tutun. Böyüklərinizə hörmət edin, ehtiram edin, onların ehtiramını saxlayın. Övladlarınızla nəvazişlə davranın. Qohumlarınızı silə rəhm edin, onların görüşünə gedin, onlara baş çəkin. Yetim uşaqlara mehribanlıq göstərin ki, sizin də yetimlərinizə mehriban olsunlar. Hər kim bu ayda insanlara əziyyət verməyi azaltsa, Allah Taala qiyamət günü ona qarşı qəzəbini azaldar. Və Peyğəmbər buyurur, Allah Taala bu vaxt öz bəndələrinə rəhmət və mərhəmətlə baxar. Bu deyilənlər cəmiyyətin böyük problemlərindəndir. Əgər cəmiyyətdə bu problemlər çoxalırsa, o cəmiyyət orucun həqiqi mahiyyətini başa düşməyiblər. Əgər bu şeylərə diqqət olunmazsa, cəmiyyətdə pərakəndəçilik olar, mehribançılıq və məhəbbət azalar və daha böyük problemlər ortaya çıxar. Allah öz nəzərini o cəmiyyətdən götürər. Oruç tutmağın mahiyyəti budur ki, insanlarda bu problemlər həll olunsun və insanlar biri-birinə rəhm etsin, qohumlar biri-birinə münasibətdə silə rəhm etsinlər, biri-birinə baş çəksinlər, biri-birinin ziyarətinə getsinlər və biri-birindən xəbərdar olsunlar. Yetimlərə navaziş göstərilsin, böyüklərə ehtiram olunsun, onların hörmətləri qorunub saxlanılsın və öz qonşularından xəbərdar olsunlar insanlar. Belə olan halda Allahın rəhməti və nəzəri o cəmiyyətə şamil olar. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.